Göygöl rayon polis şöbəsinə Çaykənd kənd ərazisindəki məişət tullantıları poligonunda xeyli sayda silah sursatın olması barədə məlumat daxil olub. Dərhal əməliyyat qrupu sözü gedən əraziyə baxış keçirib. Baxış zamanı oradan döyüş üçün yararlı odlu silah və onların patronları, alışqan maddələr və digər təhlükəli sursatlar aşkarlanaraq götürülüb. Tapılan odlu silahlar döyüş üçün tam yararlıdır. Ancaq onlardan hər hansı bir cinayət əməlində istifadə olunub olunmaması isə hələlik məlum deyil. Polis bu istiqamətdə araşdırmalarını davam etdirir. Hadisə ilə baxış keçirən zaman bir ədəd 7.62 kalibirli AKMS markalı Kalaşnik avtomatı, bir ədəd 16 kalibirli qundağı kəsilmiş ov tüfəngi, bir ədəd 16 kalibirli ləy və qundağı kəsilmiş ov tüfəngi, bir ədəd 5 atılan tüfəng, bir ədəd valtomatik tapança, bir ədəd qustar üsulla hazırlanmış tapança, bir ədəd minamyot mərmisi, iki ədəd hərbi təyinatlı işıq və tüstü buraxıcı fişəng, bir qutu alışdırıcı tratil, bir ədəd makarov tapançasının sandığı, 7 ədəd kalaşnik avtomatının sandığı, bir ədəd əl qumbarası və onun 4 ədəd başlığı, 21 ədəd 7.62 kalibirli kalaşnik avtomatının iri çaplı patronları tərəfindən aşkar edilərək götürülmüşdür. Faktla bağlı məhkəmə ballistik ekspertizası təyin edilmiş və Göygöl rayon polis şöbəsinin tədqiqat qrupunda araşdırma davam etdirilir. Nailə İbrahimqızı, İlham Məmmədzadə, Səs TV, Göygöl.